Gözlərə nur verək deviz altında akademik Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzinin həkimləri Tovuzda sakinlərə səhiyyə xidmət göstəriblər. Gözündən şikayəti olanlara profilaktik yoxlamadan keçirilərə müvafiq diaqnoz qoyulub, uyğun müalicə təyin edilib. Əməliyyata ehtiyacı olanlar isə laborator analizlər götürüldükdən sonra cərrahiyyə masasına uzadılıb. Aksiya iştirakçılarında daha çox katarakta, revraksiya patologiyası kimi göz xəstəlikləri aşkar olunub. Onlardan 20 nəfərin gözündə kataraktanın ekstraksiyası əməliyyat aparılıb. Səyyar xidmət zamanı mümkün olmayan əməliyyatlar Milli Oftalmologiya Mərkəzində həyata keçirilməsi üçün qeydə alınıb. 2 gün davam edən sağlamlıq aksiyasında 300-ə yaxın rayon sakini müayinə olunub. Gözə nur vermək üçün aksiyanın ölkənin digər regionlarında da keçirilməsi nəzərdə tutulur.